Prezident İlham Əliyevin bu ilin sentyabrın 3-də imzaladığı sərəncama əsasən Azərbaycanda həqiqi hərbi xidmətə növbəti çağırış başlayıb. Yeni Avaz.com xəbər verir ki, artıq bugündən çağırışçıların müəyyən edilən qrafik əsasında xidmət yerlərinə göndərilməsinə başlanılıb. Belə ki, 2004-cü ildə doğulmuş və çağırış günündək 18 yaşı tamam olmuş, habelə 1987-2003-cü illərdə doğulmuş, yaşı 35-dək olan, Azərbaycan Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan vətəndaşları oktyabrın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılırlar. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən çağırışçıların müddətli həqiqi hərbi xidmətə yola salınması oktyabrın 30-una dək davam edəcək. Qeyd edək ki, Prezident İlham Əliyev bu il sentyabrın 3-də Azərbaycan Respublikası vətəndaşlarının 2022-ci il oktyabrın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sentyabrın 30-u Füzuli rayonunun işğaldan azad olunmuş ərazisində 1986-cı il təvəllüdlü Amid Əsədov və 2007-ci il təvəllüdlü Çərkəz Quluzadənin minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Füzuli rayon prokurorluğundan Yeniyavaz.com-a bildirilib ki, aparılmış araşdırmalarla rayonun Yuxarı Dilağarda kəndində olarkən Amid Əsədov və Çərkəz Quluzadənin minaya düşmələri nəticəsində ölmələri müəyyən edilib. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə və meyitlərə baxış keçirilib, məhkəmə tibb ekspertizası təyin edilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Hazırda faktla bağlı Füzuli rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Hazırda iş üzrə istintaq davam edir. Bəstəkar müğənni Rəhim Rəhimli kəskin ağciyər ürək çatışmazlığından vəfat edib. Asabaq.com xəbər verir ki, bu barədə Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyinin İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili Şöbəsinin müdürü Zamirə Ədilova bildirib. Onun sözlərinə görə, Rəhim Rəhimlinin halının qəflətən pisləşməsi səbəbindən 30.09.2022-ci il tarixində saat 01.30 radələrində Təbin tabiindəki Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Həkim briqadası tərəfindən ifaçıya zəruri tibbi yardımdan göstərilsə də, Rəhim Rəhimli kəskin ağciyər ürək çatışmazlığından vəfat edib. Xalq artisti Aygün Kazımova müğənni Rəhim Rəhimli ilə vidalaşmağa gedib. Oxuyum.com xəbər verir ki, estrada ulduzu sənətçinin evindən üst tutaraq dostu ilə son görüşünü reallaşdırıb. Orada Aygün Kazımova hönkür-hönkür ağlayıb. Qeyd edək ki, Rəhim Rəhimli Bülbülə qəbristanlığında torpağa tapşırılacaq. Allah rəhmət eləsin. Görüntüləri təqdim edirik. Rumuniya Xarici İşlər Nazirliyi vətəndaşlarına Rusiyanı tərk etməyi və bu ölkəyə lazımsız səfərlərdən çəkinməyi tövsiyə edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Lenta.ru məlumat yayıb. Sənədə əsasən Rusiyada baş verən son hadisələr, o cümlədən qismən səfərbərlik fonunda Rumuniya Xarici İşlər Nazirliyi öz vətəndaşlarını Rusiya ərazisini mümkün qədər tez tərk etmək barədə düşünməyə çağırıb. Xatırladaq ki, dünən Polşa hökuməti bənzər çağırış etmişdi. Son dəqiqə, vəziyyət gərginləşdi. Latviya öz vətəndaşlarını Rusiyanı tərk etməyə çağırıb. Oxuyum.com xəbər verir ki, bu barədə Latviyanın Xarici İşlər Naziri Edgars Rinkcevic Twitterdə yazıb. Beynəlxalq vəziyyətin gərginləşməsinə nəzərə alaraq, ölkə vətəndaşlarının Rusiyaya getməsinə
Hazırda Rusiyada olanları isə mümkün qədər ölkəni tez tərk etməsinə çağırırıq. Paylaşımda qeyd edilir. Qeyd edək ki, Rusiyada Vladimir Putin səfərbərliyə çağırış elan edib və minlərlə Rusiyalı ölkəni tərk etməyə başlayıb. Rusiya Prezidenti Vladimir Putin'in Kremlin'dən Valdaydakı villasına getdiyinə dair təsdiq olunmuş məlumat yoxdur. Xəbər verir ki, bu barədə Rusiya mediası məlumat yayıb. Bildirilir ki, Putin'in proqramında da belə ziyarət yeri almayıb. Birlik evlər yazır ki, belə gərgin vaxtda Putin'in harasa gedəcəyi inandırıcı deyil. Qeyd edək ki, müxalif jurnalist Faridə Rusamova Putin'in hökumətə qarşı aksiyalardan çəkinərək Valday gölü sahilindəki lüks və gizli villasına getdiyini irəli sürmüşdü. Jurnalist bu məlumatı 3 fərqli mənbədən aldığını bildirib. Rusiyada qismən səfərbərlik elan ediləndən sonra aksiyalar başlayıb. Nümayişçilər Putin'in qərarına qarşı çıxır. Ermənistan-Azərbaycan sərhədində vəziyyətin gərginləşməsi nəticəsində 3 erməni əsgər ölüb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Ermənistanın Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, bugün Ermənistan tərəfi sərhəddə yenidən təxribat törədib. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndarov Nicat Hidayətoğlu yaralanıb. Azərbaycan Müdafiə Nazirliyindən bildirilib ki, ordumuzun qeyd olunan istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq, Ermənistan Silahlı Qüvvələrinin bölmələri sentyabrın 28-i saat 18 radələrində Azərbaycan ordusunun Kəlbəcər rayonunun Alaköldək istiqamətində yerləşən bölmələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Yenavaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndarov Nicat Hidayətoğlu yaralanıb. Hərbi qulluqçumuza lazımi təbii yardım göstərilir. Azərbaycan ordusunun qeyd olunan istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildirilir ki, baş vermiş incidentə görə bütün məsuliyyət vəziyyəti məqsədyönlü şəkildə gərginləşdirilməyə çalışan Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Allah ordumuzu qorusun. Yeni ildən Azərbaycanda bütün növ pensiyalarda artımlar olacaq. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, Azərbaycan Prezidentinin 2022-ci il 8 fevral tarixi sərəncamı ilə qulluq stajına görə əlavə alan əmək pensiyacılarının pensiyalarının indeksləşdirilməklə artırılması mexanizminə dair təkliflər Milli Məclisdə müzakirəyə çıxarılacaq. Nazirliyin hazırladığı əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsinə əsasən 2023-cü ilin yanvarın 1-dən bütün növ pensiyaların indeksləşdirilərək artırılması mexanizmi tətbiq ediləcək. Bu ildə xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10%, həmçinin digər pensiyacılara il ərzində ödənilən 200 manat maddi yardım onların pensiyalarının tərkibinə daxil edildikdən sonra yekun pensiya məbləğləri orta aylıq əmək haqqının illik artım tempinə uyğun olaraq indeksləşdiriləcək.